Cəhlinlik davam edib. Ermənistan silahlı qüvvələrinin bölmələri Goranboyda əsasən yaşayış məntəqələrini atəşə tutmaqda davam edirlər. Daha çox atəşə tutulan yaşayış məntəqəsi Tap Qaraqoyunlu kəndidir. Tap Qaraqoyunlu kəndində bu gün ən azı 5 evə mermi düşüb. Ümumilikdə Goranboyda mermi düşən obyektlərin sayı 40-ı ötüb. Sadiz olaraq hüquq mühafizə orqanları Tapqaraqoyunlu kəndinə daxil olaraq orada araşdırma apara bilmirlər. Çünki Tapqaraqoyunlu daim aytaş altındadır və müstəntiqlərin mermi düşən evlərdə araşdırma aparması çox təhlükəlidir. Buna görə də hüquq mühafizə orqanlarının əməkdaşları Tapqaraqoyunlu kəndində sərbəst şəkildə hərəkət edə və işləyə bilmirlər. Elə jurnalistlərin də Tapqaraqoyunda hərəkətininə məhdudiyyətlər var, çünki Tam Tapkara qoyunda atəş altındadır və jurnalistlərin də həyatı təhlükədədir. Qeyd etdim ki, daha çox aktivləşmə gecə saatlarında baş verir və bu gecə də yəqin ki, Ermənistan silahlı qüvvələri Azərbaycanın işğal altındakı ərazilərindən yaşayış məntəqələrimizi atəşə tutmaqda davam edəcəklər. Qeyd etdim ki, Ermənistan silahlı qüvvələri işğal altındakı ərazilərdə hərbi mövqelərdə zəifliklərini örtbas etmək üçün Azərbaycanın mülki əhalisini hədəf alırlar və daha çox yaşayış məntəqələrini, evləri bombardman edirlər. Sabah səhər xəbər buraxılışlarında biz bu gecə baş vermiş hadisələrə bağlı daha ətraflı məlumat verəcəyik.